Hərbi xidmətimi başa vurum, qayıdım. Mən işləyərəm, sən evdə oturarsan. Bu cəbhəyə yollanmazdan əvvəl 25 yaşlı Rəşad Mikayılzadənin anasına dediyi son sözləri idi. Ailənin yeganə övladı olduğu üçün ön cəbhəyə yollamırdılar. Ancaq Rəşad komandirinə əskər yoldaşlarından ayrılmayacağını və onlarla birgə döyüşə gedəcəyini israrla bildirir və belə dedir. Rəşad Mikayılzadə, Vətən müharibəsinin 25 yaşlı qəhrəmanı Sumqayıt Dövlət Universitetində ali təhsil alırdı. Təhsil haqqını ödəyə bilmədiyinə görə iki fəndən kəsiri qalmışdı. Valideynlərinə gedim vətənə borcumu ödəyim, sonra gəlib imtahanları verib diplomumu alaram demişdi. Hərbi xidmətə ötən ilin iyul ayında yollandı. Ali təhsili başa vurmadığı üçün vətənə 1 il 6 ay qulluq etməyə başladı. Sentyabrın 27-sində vətən müharibəsi başlandı, Qazaxda əskər idi. Evin tək övladı olduğundan onu ön cəbhəyə aparmaq istəmirdilər. Lakin Rəşad silahdaşlarından ayrılmaq istəmədi. O da silaha sarılaraq ön cəbhəyə vətəni müdafiəsinə yollandı. Füzuli, Xocavənd və Şuşa uğrunda gedən döyüşlərdə qəhrəmancasına iştirak etdi. Noyabrın 7-si axşam 8-9 aralığında danışdı məndən. Bu axırıncı danışıq olub. Bir dənə mu dedi, hər şey yaxşıdır, bəs biz gedirik qabağa. Dedim, hara dedi, demək olmaz. Sonra bilərsən. Məndə nigaran qalmayın. Burada hər şey yaxşıdır, ancaq özümüzdən müqayyət olun. Biz ona görə heç narahat olmamışıq, heç ona görə utanmamışıq. İclaslar olub. Həmişə getmişəm, həmişə onu tərifləyiblər. Bir dənə istəmirəm sən işləyəsən, sən oturarsan mən işləyərəm. Noyabrın 9-unda Şuşa istiqamətində gedən döyüşlərdən birində ailəsinin yeganə oğlu olan Rəşad şəhidlik zirvəsini ucalaraq artıq Azərbaycan adlı böyük bir vətənin qəhrəman oğlu oldu. 311 nömrəli orta məktəbdən yeganə şəhid idi. Təhsil Nazirliyinə, məktəb kollektivi, valideynlər rəsmi müraciət etmişik. Rəşadın, Mikayılzadə Rəşadın adının əbədiləşməsi üçün məktəbimizə onun adının verilməsini arzu edirik, istəyirik. Ki, onun adını yaşadaq. İnşallah Təhsil Nazirliyi yəqin ki, səsimizə səs verəcək və bu işdə bizə dəstək olacaq. Rəşad Mikayılzadənin valideynlərinin ən böyük arzusu oğullarının ala bilmədiyi diplomunun ailəyə adının isə təhsil aldığı 311 saylı orta məktəbə verilməsidir. Ali məktəbdə imtahanlardan kəsiri olsa da, Rəşad hər bir insanın həyatında vacib olan vətən qarşısında imtahanda ən ali zirvəni fəth etdi, şəhidlik zirvəsini. Rəşad Mikayılzadə ölümündən sonra ölkə başçısı tərəfindən Vətən uğrunda medalı ilə təltif edilib. Kərəm Ələsgərov, Yunis Əhmədli, Pərvin Əsgərli, ATV Xəbər.